Hizmet edersen, hizmetini yerine edersen öldürülmüş askerlere ölümüne son. Aziz izleyici, hala qeyd edeyim ki, biz Prezident aparatının karşısına yaxınlaşırıq. Şəhid ailələri öz etiraz aksiyalarını tələb edirlər və bildirirlər ki, bizim evlatlarımıza şəhidlik statusu verilsin. Bu qədər yetər. İnsanların evlatlarını əlindən belə bu vəzifəsini almaq olmaz. Hazırsa xəbərim var mı ki, neçə bu cür şəhid olan bizim bu övladlarımıza şəhidlik statusu verir? Cəmilə görə təcrübə. Hər həftə bir əsgərlik oldu. Mən bir sağ olun. 200-ə qədər. Çox əsgər. 200-ə qədər. Əsgər aparıblar, vətənin xidməti aparıblar, balalarımızı öldürüb üstümüzə gətiriblər. Şəhidlik statusu da vermir. Hər gün bir əsgər ölür. Hər gün bir əsgər ölür. Zəhmət olmasa xahiş edib gördüyün nümayəndə deyim ki, məlumat edib nümayəndə yapsın. Zəhmət olmasa görürüz. Heç qalxan bir xarif. Bəs ne üçün özləyir nümayəndə? Məlumat vermişim ama. Qalxan bir xarif. Xahiş edib zəhmət olmasa İndi oğlumu qaytarım. Bizə prezidentin ya haqqını verin, ya oğlumu verin. Bıraxın gedək. Sabırlı ol ana. Narahat olma. Sabırlı ol. Nə gözəl. Nə qədər səbr eləyə. Sabırlı ol. Biz də gedə xarici dövlətdən prezidentinə müraciət edəcəyik. Biz qovar deyəcək ki, burada prezident müraciət eləmir. Ehtiyac olsun. Nə fayda yox, mən bütün insanlara müraciət eləmişəm. Nə qorxu, daracağa gətdim canavatı. Sən mənim instruksiyaları mənə keçirmişəm. Bütün konstitusiyanı ehtiyac yox, belə danışma, otomla danışma. Ay bala, belə haqsızlıq olmaz. Bıraxın, bizi çıxartmayın. Mən mənim yasaqlamı tutdum. Qaytar, gedək o tərəfə.
sizin ehliyanız yok. Çox mərd oğullarımız var, tərbiyəli, yerimlə. Amma mənim oğlum, hər hansısa məmurun, hər hansısa generalın, bəlkə də öz evlatlarının yerinə aparıb evin yeganə evladını xidmət elətdirirlər ermənilərin incəlidir. Hər elədi oğlumun ölümünü. Danışdın da, başına dönümsə, ancaq sən Azərbaycan. Mənim oğlumu evdən əskər aparıblar. Mənim oğlum kartof satmağa getməmişdi. Vətənə xidmətə getmişdi. Mənim oğlumun haqqını versinlər. Haqqını vermirlər. Özünü versinlər. Mənim balamı versinlər. Mənim oğlumu versinlər. Həzizlə ikilər şəhidən onlara etiraz edirlər ki, mənim oğlumu ya versinlər, ya da ki, oğlumun haqqını versinlər. Çünki deyir, biz övlatlarımızı böyüttük və əskərliyə yola saldıq, şəhid olaraq üstümüzə qaytardılar. Bunun üçün də xahiş edirik ki, bizim oğlumuzun haqqını verəsiniz, şəhidlik statusu verəsiniz. Biz analar da övladımızın qəbrinə sarılaraq öz dərdimizi ahımıza yana bilək. Özləyicilər, hal-hazırda biz bizdə təbatın qarşısına yaxınlaşmaq istəyirik. Amma nədənsə yaxınlaşa bilmirik. Çünki polis əməkdaşları söyləyirlər ki, biraz səbirli olun, sizi qəbul edəcəklər. Sniper vurub erməni. Sonra dildə öz-özünü vurub. Ehtiyatsız. Elə şey olmaz axı. Tək-tək danışmayın. Hamının, hamının. O kişi valideynlər arasında. Hamının dərdi birdir. Bütün bu valideynlər balalarının haqqını istəyir. Hamımız balalarımızın haqqını istəyirik. Saxlamışıq, böyütmüşük, əziyyət çəkmişik. Balamızı vətənə xidmətə göndərmişik. Qaytarsınlar balamızı. Ya da balamızın haqqını versinlər, qanunda dəyişiklik eləsinlər, bir dənə dəyişiklik, əskər formasında rəhmətə gedən, bala şəhiddir, Türkiyədəki kimi, əskər formasında rəhmətə gedən, ölən şəhiddir, bizim balalarımızın şəhidliyini versinlər, biz tələb eləyirik. Əskər ölməz, şəhid olar. Bizim səsimizə səs versin hökumət, prezident İlham Əliyev. Mehriban xanım, ana deyil. Mehriban xanım, haradasan? Səs ver səsimizə. Mehriban xanım buradan hara? Hanı Mehriban xanım? Ana deyil o da, onda balalar var. Hanı mənim balam? Ümidimiz gələn balalar. Biz bura gəlməmişdik ki, biz bir tənə balam. Ümidim gəldi, atası da xəstə. Ümidim ona gəlirdi mənim. Şəxsən mən belə başa düşürəm ki, hüquq mühafizə orqanları bizi prezident tapanın qarşısında görməkdən utanırlar. Niyə bizi saxlayır? Niyə burada bizi saxlayır? Niyə bizi saxlayır? Bizi buraxmırlar ora. Niyə biz burada niyə deyilməliyik? Mən belə başa düşürəm. Mən axmaq oldum, uşağım əskər göndərdim. Mən axmaq oldum. Kür mənim başıma, mən oğlum əskər qoydum. Pul verib saxlatardım gələ, rüşvət verərdim. Onlar rüşvətlə boğulsunlar, Allah olan bəlasını versin. Çağırmamışdılar da, özü gedib müraciət. Vətənə xidmət zamanı həlak olan bütün əskərlərə şəhid adının verilməsini tələb edirəm. Yadımdadır, hətta biz o zaman ailəsə bu yayılanmışdı, mənmalı şəkildə.
dünyasını dəyişib. O müəmmalı nə idi? Hamısına ilad qoyurlar. Müəmmalı özün vurdu, özün axtı. Belə olmaz axı. Hamısına bir ad qoyurlar. Biz Ampalit Orxan yalan məlumat verdi ki, altı getdiyi gördü uşağın ürəyini deşib çıxıb. Biz getdiyi gördü ekspertlə uşağın başında xəzarət. Yalan məlumat verdi. Sən aldı şəkillər, sübutum da var əlimdə. Hər şey yalandır, hər şey yalandır. Özləri necə istəyir, ssenari qurur, balalarınızı hələ qırırlar. Kimdi, komandörü gəldi mi? Qarın içində. Hazırlarda. Sübut komandörü. Ha, eşdirik. Nə niyə qulansan? Bu məsələ ilə bağlı sizin məktəbəli hərbi şöbədə var. Ha, nə qədər gözləyəm, nə qədər gözləyəm, nə qədər gözləyəm, nə qədər gözləyəm. Çıxsın da arayacaq. Kimdə o? Nə cavab veriblər? Kimdə o? Böyük kimdə hərbi? Hərbi kimdə orada? Məhriz abim, biz Məhrəm Əliyə göndərdik. Məhriz abim, hərbi prokurorluğun müdafiə nazirindən gəlir. Bizə lazım olar cavablar. Onların cavabları bizə dəfələr göndərilir. Məhrəm Əliyə burada qarşılanmalıyım. Niyə? Niyə bizim burada saxlanmalıyım? Çıxsın qabağımıza, çıxsın qabağımıza, çıxsın. Məhrəm Əliyev prezidentdir, çıxsın da qabağımıza. Şəhidlərin valideynləri gəlib qabağımıza, çıxsın cavab verir. Məhrəm Əliyev bağlı sizi qəbul ediblər. Gəlib yazıb verir, yazıb gediblər. Yəqin ki, siz özünüzə həqarət sarıqdır. Pişirin qabağımıza, dura bilmək. Yox, yəni belə olur da. Yəni ki, siz öz polis alayınızı, güclü yerləşdir burada ki, biz orada Cənab Məhrəm Əliyev də bizim məktubların, hər birimizin məktubunun ünvanlı müdafiə nazirinə hərbi prokurorluğa. Halbuki biz onlardan şahid eləmişik. Onların bizə göstərdiyi, göndərdiyi cavablar bizi qanı eləmir. Belə olan halda biz prezidentin hüquq burada hüquqçası olmaz. Bir dəqiqə. Bir dəqiqə. Prezidentin buradan hüquqçası yox. Bu hüquqçası prezidentin çıxıb bizim qarşımıza, bizə hüquq qiymət versin bizim gəlişimizə. Biz də ondan sonra işimizi bilək. Bugünkü məsələ ilə bağlı qəbul yoxdur, siz də bilirsiniz. Məktublar da verilib. Bu işdən bağlı xahiş edirəm. Niyə otururlar maşınlar? Bununla bağlı məsələyə baxılır. Xarici maşınlarda gəzirlər, qabağımıza çıxsınlar. Olmaz elə. Gəyib olarlar, karanotlu böyle. Ulan niye orada işleyin, niye orada otur? O budur binada, kim oturur? Çıksın da da bak. 80 yaşındadılar, otururlar orada. Zahmatın balaları da gidip. Körpe körpe. Eğer o aparatta işlerini görürse bugün gün. Bu aparatı gelmez. Böyle şey olar, niye işleyin? Bomba düşünürler. Eğer iş gününse bugün iş gününde o aparatı işlerinde. Neye lazım burada? Yok, kabul edemiyor. Bir üstü böyle. Onlar bize hizmet edemezler. Bizim balalarımız var, iyiyim de. Vatanın qeyrəti, namusun qoyur. Mən də adım bəlli, özüm bəlli, evladım bəlli. Mən də bu vətənin qeyrəti, namusun qoyur. Niyə öldürürlər? O üçün də körpə balalarımıza niyə öldürürlər? Mən ilkinin çığırdı telefonda, ana, 30 ilə kənar. Biz gedirik, cənab prezidentin, ya hüquqşünasını. Cənab prezidentin hüquqşünası, hərbi işlər üzrə hüquqşünası var. Çıxsın qabağa, qardaş, bizi qəbul edək. Bizə Məhərrəm Əliyev ünvanladığımız məktubu düzgün olmayaraq, heç baxmayaraq, nəzərindən keçirməyərək... Bir də sakit olaq, olarmı? Mən yecanə evladım etirmişəm. Sən oğlunu... Niyə sakit olaq? Sən oğlunu... Oğlunu sakit olaq. Mən şanlı qarşı sakit ola bilərsən. Yox, sən də sakit ola bilərsən. Gəl belə, məsələyə bu yönləm baxaq da. Hər tərəf insani yönləm baxaq da. Və bizim insanlığımız sadadır. Vəzifəmiz vəzifədir. Allahımı sağlam. Qardaş, biz terörist deyilik. Bizim silahımız yox, silahımız yox. Biz Azərbaycan vətəndaşıyıq. Azərbaycan vətəndaşına... Məsələyə də baxılır. Siz deyək ki, adınız deyək. Adını deyim. Məndə var o adamın. O şəxsin adı məndə var qardaşım. Sən o adını deyəm, mən o adama müraciət edeyim.
kurban olmuşlar. Hayır kardeş, Azerbaycan'a dövülür mü? Ben Azerbaycan dilinde demirəm. Meseleye hərbi şöbədə. Məhrəm əlim də o şöbədə. Kardeş, kim, kim, niyə bax, Məhrəm əlim dəlili, mən ona müraciət eləmişəm da. Mən müraciətimin əsasında baxıb da Məhrəm əlim. Amma Məhrəm əlim baxmayıb. Bizə müdafiə naziri cavab verib. Bizə də lazımdır ki, biz cənab prezidentə öz fikrimizi çatdıraq ki, sənin hərbi işlər üzrə təyin elədiyin bir toplumuzda Məhrəm Əliyev vəzifəsini icra, düzgün icra eləmir. Vətəndaşları devlətimizə, prezidentimizə, millətimizə qarşı nifrət sadığına gətirib bunları. Bir, nətədir? Mən gecənə evladımı vermiş səni müdafiə eyniyəm, əskərin atasıyam. Halbuki Azərbaycan konstitusiyasını hərbi səfərbərlik pozub. Müdafiə Nazirliyi pozub. Biz o tərəfdən gedirik. Həm məhkəmə instansiyası pozub. Yolu kəsək, bırax gedək. Qardaş, hara gedəsiniz? Biz cəzə aparatın qabağına. Elə bir orqan yox ki, bizim hüquqlarımızı qoymayaq. Gəlsin, məhşam qaydansın. Hər şey olmaz, yox. Gedib yolu kəsəcəm. Malim. Gelin yolu keseceğim. Ay Silvana. Neye gelmişsiniz bura? Gelmişim şu an mı? Gelin o meseleyle bağlı bakılır mesele. Açan bakılacak. Açan yatıp dururlar kendimle. Yok yok malum bize mevcut kalıp. Yani bakmıyorlar. Müzakereler de yoktur. Yok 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 malum siz. Malum onun meselesiz bakırsınız. Bunun tek meselesiz bakırsınız. Yok onun meselesiz bakırsınız. Kaç elim daha alın. Eğer sizin selahatı dörtü demeli bakan kocasını da daha alın. Ne sürdünüz? Kim baxırsa? Oturaq açlıq aksiyası keçirdək. Bütün dünyanı cəlb eləyək. Millətimizə qarşı. Və yaraşmazsa da sizin bu yaraşanın polkovnik vəzifəsində olan, sizi müdafiə edən əskərin atasından icazə vermişsiniz ki,